Cəmaət, bugünkü videomuza xoş gəlmisiniz. İnşallah sizə izah eləyəcəyim çox gözəl bir şey var. Hansı ki, Pocket Option yeni bir özəlliyi ilə gəlib. Yəni belə deyək, yeni bir hədiyyə dolu gəlib və 1 milyonluq hədiyyə paylayır və 1 milyonluq hədiyyəni 8 gündən sonra paylayacaq və bundan necə istifadə eləmək olar və bu hədiyyədən, bu hədiyyə necə qazanmaq olar ümumiyyətcə, yəni bu sizə düşə bilərmi yoxsa yox, onu bir dənə sizə izah eləyəcəm. İnşallah, deməli birinci növbədə əgər Pocket Option platformanız yoxdursa, əlbəttə ki, qeydiyyat keçməlisiniz. Uşaqlar, qeydiyyatdan keçmək üçün də aşağıda YouTube-un aşağısında paylaşım eləyəcəm. Həmin linkdən qeydiyyat keçib minimal depozit etməlisiniz. Depozit edin ki, uşaqlar 8 gün içərisində və siz ticarət etməlisiniz. Ticarət edin ki, bunlar sizi aktiv trader kimi görsünlər ki, siz də bu hədiyyəyə düşə bilərsiniz. Yəni, çox insan deyir ki, mən də varam Pocket Option'da, mən də seçmişəm. Yox, bunlar elə eləmir. Yəni, aktiv ticarət eləyənlərin arasından seçəcəklər. Yəni, bunu da nəzərinizdə saxlayın. Əgərləri Pocket Option platformanız yoxdursa, bizim linkdən qeydiyyat eləyib, uşaqlar depozit edirsiniz, şəxsiyyət təsdiqləməsini edirsiniz və ən əsası da uşaqlar nə edirik? Ən əsası da uşaqlar ticarəti necə eləmək lazımdır ki, biz balansımızı itirməyək. Qoşulursunuz bizə, bizim linkdən keçəndən sonra biz sizi akademiya əməliyyat qruplarına əlavə edəcəyik və əməliyyat qruplarından da istifadə edirsiniz. Ticarətdən anlaşınız olmasa belə, orada biz sizə izah edirik ki, əməliyyatları necə açmaq olar. Bunu da edirsiniz uşaqlar, həm 8 gün içərisində ticarət etmiş olursunuz və sizi orada trader kimi görürlər ki, siz güclü ticarətçisiniz və bu qaydada da sizi, belə deyək, siz də hədiyyələr qisminə düşə bilərsiniz. Düzdür, bir növ şanslı, amma bu şansı da düzgün dəyərləndirmək lazımdır. Deməli, şəxsiyyət doğrulamasını edirik, Gmail doğrulamasını edirik və uşaqlar gəlirik platformaya, platformaya daxil oluruq, bura vururuq, buradan başlada vurursan və 8 gün görürsünüz uşaqlar. İndi mən bunu paylaşanda bu 8 gün deyil, sən bunu 3-4 gün sonra da görə bilərsən, amma gec deyil. Yəni, mən paylaşıramsa 8 gün sonra, 9 gün sonra görmüsənsə bu gec olacaq. Təəssüf ki, ona görə sən indidən, yəni bu videoya əgər tez baxırsansa, həmən vaxtında keçirsən, başlada vursan, ən əsası da qeydiyyatdan keçirsən, bizə yazırsan, bioda da Telegram linkimiz yerləşir, Telegram linkinə keçid edirsən, istəyatırsan, qəbul edirik və mesaj yazırsan ki, mən YouTube-dan gəlmişəm yarışmaya qoşulmaq üçün və sən də yarışmaya qoşulursan və sənə izah edirik hər şeyi və uşaqlar 1 milyon paylanılacaq və 1 milyon necə paylanılacaq? Hissə-hissə bölünəcəklər. Yəni elə insan var ki, 10 min düşəcək, elə insan var ki, 1000 dollar düşəcək, eləsinə 100 dollar, eləsinə 10 dollar, eləsinə 50 min, 100 min böləcəklər. Bölgüləri böləcəklər və ID-lər də çıxaracaqlar. Yəni rəsmi, belə də Pocket Option burada hansı ki brokerin içərisində rəsmi yerlər var. Keçirik, oradan da baxacağıq və ID-lərimiz əgərlər biz orada siyahıda olacaqsa və əlbəttə ki, biz də hədiyyə götürmüş olacağıq. Çünki uşaqlar çox gözəl bir şeydir bu. Bunu da dəyərləndirmək üçün əlbəttə ki, bizi izləyirsən, kanala abunə olursan, dəstək olursan və bu kimi məlumatları da biz sizə ötürürük uşaqlar. Oldu uşaqlar, özünüzə müğayət olun. Allaha əmanət.